Ayağını kəsər. Özünüzü təqdim edin. Özünüzü təqdim edin. Vətəndaş, özünüzü təqdim edin. Yol verin, manisini söylədmir, yol verin. Özünüzü təqdim edin. Bağla. Siz kimsiniz, adlı soyadlı? Siz kimsiniz, özü təqdim edin. Tamam, yola çıxın, zəhmət olsun. Manisi eləmi, xaş eləyəm. Xaş eləyəm, manisi eləmi. Müşahidəçisiniz, yoxsa? Yox, mən namizədəm. Qarabağda, bir ayağım yoxdur. Bağla. Əlbi tək, jurnalistdir. Mətbuatdır. Jurnalistdir, niyə aparırsın? Jurnalistdir. Aydar. Jurnalistə təzyiq edir. Baxın, niyə döyür? Baxın. Narahat olun. Gözünüzü qarşılaşdırın. Özü qarşılaşdırın. Onu da apardılar. Jurnalistə niyə təzyiq edirsiniz? Hayır, hayır. Başını vurdular. Başını vurdular. Avtobüsün qapısına burnumu sındırdılar. Burnu gətir bura. Ay da. Polislər başımı vurdular. Avtobusun qapısına. Nə var? Onun cibində var. Nə var? Silah var, bomba var. Nə danışırsın? Yo, oturmaram. Mən nə danışırsın? Otur. Ha, vurma, Şakal kimi vurub qaçmayla. Nədir? Sözün var? Otur. Qaşınlar bura xalan. Otur, başından tut. Tut başını. Çək. Sən ora dön. Avtobus. O yüzden yuxarı. Şu. Ha, mən söz verim. Şu avtobus. Ara düşür deyələr. Avtobus. Ara düşür. Avtobus. Göstərir ora dön. Tamam, qaldı. Götür apararlar. Çək. Oyun oynayır. Yola. Tamam. Manəsi törədim, zəhmət olmasa. Xahiş edirəm. Uzaqlaşdır, manəsi törədim. Mən bu qravadan durub çəkir, problem yoxdur. Sən qravadan xahiş edirəm.